Bəli. ABŞ-ın yaranması, 18-ci əsr, 17-18-ci əsrləri keçəcəyik bu gün. Deməli, ABŞ-ın yaranması bir mərhələ, böyük coğrafi kəşflərdən sonra uzun müddət davam edən bir mərhələnin nəticəsi idi. Avropalılar yeni dünyanı, yəni Amerikanı kəşf edəndən sonra Avropada insanlar köç etməyə başlayırlar, yeni koloniyalar salmağa başlayırlar. İspanlar, Portuqaliyalılar, biz böyük coğrafi kəşflərdə dedik ki, Braziliyanı Portuqaliyalılar tutdular, Latin Amerikasını, qalan Latin Amerikasını İspanlar ələ keçirmişdilər. İngilislər, Fransızlar da daha çox Şimali Amerikada torpaqlar ələ keçirirlər. 1607-ci ildə ilk ştatın, koloniyanın İngilislər tərəfindən əsası qoyulur, Jamestown koloniyasıdır. Fransızlar da 1608-ci ildə Quebec koloniyasının əsasını qoyulur, o da Kanada'da yerləşir. Deməli, indi gələk bu məskunlaşma prosesi, koloniyaların yaranması prosesi necə getdi? Buna bir nəzər salaq. Avropalıların gəlişi Amerikada olan müstəqil dövlətlərin inkişafına mani oldu. Onları süquta uğratdı. Biz düzdür, o dövlətləri keçmədik. Amma dərslikdə var mövzular. İnklər idi, Mayalılar idi, Azteklər idi. Əsas o dövrün inkişaf etmiş yerli Amerika xalqları idilər ki, onlar özlərinin gözəl bir mədəniyyətini, inkişaf etmiş bir sivilizasiyasını yaratmışdılar. Düzdür, Avropalılar qədər qabağa gedib odlu silaha malik deyildilər, amma özlərindən xas gözəl mədəniyyətləri var idi. Avropalılar gəldilər, sağ olsunlar, hamısını dağıtdılar. Müstəmləkə əsarəti başlayır. Latin Amerikasında əhalinin sayı azalması prosesi başlayır. Milli tərkibin dəyişməsi prosesi başlayır. Yəni, Avropalılar yerli əhalini kölə qul vəziyyətinə salmağa başladılar və bununla barışmayan yerli əhali, onları Kristofor Kolumb Hindu adlandırmışdı, bilirsiniz. Elə bilirdi ki, Hindistandır. Hinduları kütləvi şəkildə qırılması, qırğınlar baş verir. Kölə halına da düşmək istəmirdilər hinduları əksərən. Digər insanlardakı məcburi xristiyanlaşdırmaq və yaxud xristiyan dinini qəbul etməyənlər də soyqırım nəticəsində öldürürdülər, yoxa çıxarırlar. Və nəticədə yerli əhalinin sayı azalmağa başlayır. Gələn Avropalıların hesabına da milli tərkib dəyişməyə başlayır. Artıq Avropalılar, nəinki Avropalılar, hətta Afrikadan artıq qulları da gətirməyə başlayırlar ki, bu da köləliyin yaranmasına gətirib çıxardır. Zənciləri gətirərək kölə halına salırlar. İspaniya, Cənubi Amerikanı dedik, zəngin sərvətlərini ələ keçirməyə başlayır. İngiltərədən dini təqiblərə məruz qalanlar və torpaqsızlaşan kəndlilər Şimali Amerikaya köç edirlər. Dini təqiblərə biz İngiltərədə keçdik. Kimlər idi məruz qalanlar? İngiltərədə protestantları nə adlandırırdılar? Kim deyər? Britanlılar. Bəli, Britan. Britanlılar idi ki, bunlar artıq bəli, təqiblərə məruz qalaraq çoxsu köç edir, gəlir Amerikaya və bir çox koloniyalarında əsasını onlar qoymuşdular. Torpaqsızlaşan kəndlilərdə hansı prosesin nəticəsi idi? Kəndlilər torpaqsızlaşırdı. İngiltərədə hansı proses idi o? Qulaq qınmalı. Yox, İngiltərədə çəpərləmələr xatırlayırsınız, təzəyi çəkilmiş. Qoyunlar adamları yeyirlər. Qoyunlar adamları yeyirlər. Çəpərləmələr nə idi? Manufakturaların meydana gəlməsi, kəndlilərin əllərindən torpaqları alıb çəpərləyirdilər. 16-cı əsrdən başlayır. Və bunun da nəticəsində 18-ci əsrə qədər bu proses davam edir İngiltərədə. Aqrar çevrilişlə başa çatır. Bu da torpaqsızlaşan yoxsul kəndlilərin yeni xoşbəxt həyat axtarışı ümidi ilə Amerikaya köç etməsinə səbəb olmuşdur. İlk koloniyalar bəyək dedik, İngilislər tərəfindən salınan Jamestown koloniyası idi. Fransızlar tərəfindən Quebec 1608-ci ildə salmışdı. Koloniyaları yeni İngiltərə adlandırırdılar. Fransızlar daha çox Kanada'da məskunlaşırlar. Ancaq Fransa əhalisindən köçənlərin sayı az olduğuna görə onlar yerli əhali ilə yol dil tapmağa çalışırdılar. Onlarla dinç münasibətlər qurmuşdular. Sayları az olduqlarına görə. Çox olsaydı onlar da böyük ehtimalla vurub
dağıdacaqlar, çoxlu müharibələr aparacaqlar. 18-ci əsr boyu biz dedik ki, İngiltərə ilə Fransa arasında gedən müharibələr nə adlanır? Ümumilikdə 18-ci əsr boyu. Bəli, 2-ci yüzillik müharibə adlanır. Bu 2-ci yüzillik müharibənin içərisində 7 illik bir müharibə də var. 1756-63-cü illər idi. Şimali Amerika uğrunda əsasən həmin bu koloniyalar uğrunda gedən müharibə idi İngiltərə ilə Fransa arasında. Və burada ingilislər qalib gəlirlər, Kanadanı işğal edirlər, həmçinin Bengaliyanı da ələ keçirirlər. Bengaliya indiki Bangladeş ərazisi, Hindistanın şərqində yerləşir, şimal şərqində Bangladeş. Deməli, bu müharibədə ingilislərin qələbəsi ilə nəticələnir. Gələk indi ingilis koloniyaları, ingilislər öz koloniyalarını necə idarə ediblər? Bu prosesə baxaq. Onların yeri kral tərəfindən seçilmiş, qubernator tərəfindən oxumuşdum. Bəli. Yox, ümumiyyətlə təkcə qubernator məsələsi yox. Bütün proseslərə baxaq. Görək nə tə idarə ediblər. İngiliz koloniyalarının salınması 18-ci əsrin 30-cu illərinə qədər davam etmişdi. Koloniyaları, bəli, sən dediyin kimi qubernator idarə edirdi. Bunu kral təyin edirdi. İngiltərə kralı təyin edirdi. 1619-cu ildə ilk nümayəndəli orqan nümayəndəli Amerikada yaradılır. Assambleya adlanırdı bu nümayəndəli. Assambleya. Bir də orada 1619-cu ildə bir dənə də hadisə var. Dərslikdə verilibdir. Əgər fikir vermişsinizsə. Amma 7-ci əsrin 8-ci. Yox. 1619-cu ildə İngiltərə Assambleya yaranması. Onu dedik də. Bundan əlavə ilk Holland gəmisində ilk dəfə Amerikaya qulların gətirilməsi başlanır. Afrikadan qulların gətirilməsi başlanır. Puritanlar qeyd etdik ki, dini təqiblərdən qaçıb gəliblər. Yeni Plymouth, Massachusetts ştatlarını salmışdılar onlar. Koloniyaları cənubdan qorumaqdan ötürü, cənubdan İspan və Hindu hücumlarını qorumaqdan ötürü Georgia koloniyası salınmışdı. Və koloniyalar elə bir orada elə iqtisadiyyat yaratmışdılar ki, İngiltərədən gələn mallardan asılı vəziyyətdə idilər. Yerlərdə onlara məhdudiyyətlər qoymuşlar. Manufakturaları, sənaye müəssisələrinin tikilməsinə icazə vermirdilər. İndi gərək bunlara baxaq. 1750-ci ildə parlamentin qəbul etdiyi bir qanuna əsasən metal məmulatlarının hazırlanması qadağan edilir. Yəni siz metal hazırlamayın, biz gətirib sizə satacağıq. Yəni bu müstəmləkə siyasətidir bu açıq şəkildə. Biz bunu indi Rusiyanın Azərbaycana qarşı yeritdiyi müstəmləkə siyasətində gələcəkdə indi keçəcəksinlər. İdxal və ixrac olunan mallar yalnız ingilis gəmiləri ilə daşına bilərdi. Yəni gəlir xeyir ancaq ingilislərin olmalı idi. Artıq onlar koloniyalarda baxmayaraq ki, köçüb gələnlər ingilislər idi, orada qalanlar da ingilislər idi. Onları belə deyək də yenə də ikinci sinif, ikinci təbəqə kimi görürdülər. Yəni, özlərinə bərabər tutmurlar. Onların nəsillərini. Təkcə, indi biz bunu da qeyd edək ki, ABŞ-a köçənlər, indi ki, Amerikadakı koloniyalara köçənlər təkcə ingilislər deyildi. Fransızlar, İspanlar, Hollandlar, Portugallar, İtalyanlar, hər kəs var idi. Yəqin ki, bunu kinolarda da görmüsünüz. Orada İtalyan mafiyası sonradan meydana gəlir, nə bilim, İspanların, mafiya kinolarına baxmışsınız da, yəni ki, görmüşsünüz onları. Bəli, bəli, bəli. İdxal və ixrac olunan mallar ingilis gəmiləri ilə daşınmalı idi, dedik. Kolonistlərə, yəni koloniyada yaşayanlara öz başından yeni ərazilərə köç etmək, torpaq tutmaq qadağan edilmişdi. Yəni, bu da öz nəzarətləri altında olmalı idi hər şey. Manufaktura açmaq qadağan idi. Yəni, bu ilk kapitalist müəssisəsidir ki, onu açmaq qadağan idi. Bəyək dediyimiz kimi, yalnız öz mallarını istəyirlər ki, burada yaxşı qiymətə satsınlar. Ona görə yerli sənaye məhsullarının inkişafını istəmirdilər. Koloniyalarda buraxılan kağız pullar ödənç vasitəsi kimi tanınmırdı. Yəni, hansısa koloniya özü qərar qəbul etsə ki, biz öz pulumuzu buraxaq, bunu qarşısını alırlar, qoymurdular. Amma da bir istifadə olunurdu. Hətta ancaq İngiltərə, İngilis funt sterlingi, başqa pula icazə verilmirdi. Yəni, yerli pula icazə verilmirdi. Kral ordusunu mənzil və ərzaqla təmin etmək tələbi qoyulmuşdu. Bu da bir müstəmləkə qanunudur. 1763-cü ildə kolonistləri Apalaçi dağından qərbdə
Yerli tayfaların torpaqlarını tutmak qadağan edilir. Bu da 30-cu illərdə də qoyulmuşdu belə bir qanun. Artıq 1763-də də belə bir qanun qəbul edilir. Ən ağırlarından biri möhür rüsumu idi. Möhür rüsumu. 1765-ci ildə qəbul edilmişdi. Çap olmuş bütün məhsullara, bütün çap məhsullarına vergi möhürü vurulur və rüsum alınırdı. Yəni, hər hansısa bir sənəd, kağız çap olunacaqsə, dövlət, İngiltərə dövləti bununla vergi alacaqdır. Bu da axırda koloniyaların səbir kasasının daşmasına gətirib çıxartdı. New York'da elə həmin ildə buna etiraz olaraq New York'da müşavirə keçirildi, kolonistlər müşavirə keçirdilər. Və bunun qərarı nə oldu? İki dənə qərar qəbul edilir ki, İngiliz parlamenti koloniyaların razılığı olmadan koloniyalar üzərində vergi qoya bilməzdi. Yəni, bizim razılığımız olmadan deyirlər ki, siz bizə vergi qoya bilmərsiniz. Biz özümüz qərarlaşdıracaq bunu. İkinci bir qərar idi ki, İngiliz malları baykot edilsin. Baykot nədir? Yəni, məsələn, hansısa malçıya qadağa qoyurlar da, o malın deyil ki, qadağa alınmasın. Yəni, biz bəzən hansısa dövlətə etiraz əlaməti olaraq deyirik, misal üçün, tutaq ki, Fransa Ermənistanın dəstək verdiyinə görə deyirik ki, Fransız malları almayaq, tutaq ki, onu siz almağa imkanımız da yoxdur elə də. Bu da onun kimi bir şeydir. Yəni, artıq onlar İngiliz mallarını almaması ilə bağlı baykot elan edirlər. Bu da etirazın dinç formasıdır. Etirazın dinç formasıdır, dinç etiraz formasıdır. İngiltərə, əgər o tətbiq edilsə, İngiliz mallarının alınmaması, belə deyək, tətbiq edilə bilsə, insanlar almasınlar, bu İngiltərə üçün böyük bir ziyana səbəb olacaqdır da. Sadə ziyan. Yəni, çünki böyük bir ərazidir və orada mallarını, məhsullarını satırdı. Nə qədər İngiliz şirkətləri və dövlətin özünün büdcəsinə böyük bir zərər verəcəkdir. İngiltərə bununla razılaşmır. Bu qərarı sındırmaq istəyir. Necə? Gəmilər gəlir, Boston limanına gəmilər gəlir, çayla yüklü gəmilərdir. Ucuz qiymətə kolonistlərə, yerli əhaliyə deyək artıq, orada satılmağa başlanır. Satmaq istəyirlər daha doğrusu. Yəni, çay ucuz olduğuna görə insanlar istərsəməz alacaqdır axı. Yəni, biri var, baha alsınlar, biri də var, ucuz deyə şirinlişlənib almaq istəyəcəkdilər. Lakin bunu Azadlıq Oğulları adlı bir təşkilat yaranmışdı artıq. Azadlıq Oğulları kolonistlərin qurduqları təşkilat idi. Azadlıq uğrunda mübarizə aparırlar, İngiltərəyə qarşı mübarizə aparırlar. Onlar hindu paltarlarını geyinirlər, gəmilərə daxil olurlar və çayları da götürürlər, hamısı bütün çay qutularını dənizə boşaldırlar. Elə baş rolda Mel Gibson'ın oynadığı belə bir kinoda var. Kinonun adı dəqiq yadımda deyil. Məlim, Cəsur Rəşid yoxsa Vətənpərvər? Vətənpərvər, hə. Cəsur Ürək Şotlandların İngilislərə qarşı Şotlandların mübarizəsidir. Bir də vətənpərvər var ki, o da Amerikalıların İngilislərə qarşı apardığı azadlıq mübarizəsindən bəhs edir. Yay tətilində baxarsınız uşaqlar, indi dərs oxuyun. Etirazçılar çay körfəzə dedik, tökdülər. Bununla da İngiltərə hökuməti qəzəblənir. Boston limanını bağlatdırır. Və dəniz ticarətini qadağan edir. Bu da İngiltərənin tətbiq etdiyi cəzadır. Boston limanı bağlasa o ziyan gəlmir. Özünə ziyan dövməlini Boston limanı bağlasa. Boston limanı bağlasa özü başqa limanlarla ticarət eləyəcək. Onsuz da orada vəziyyət kəskinləşir də. Özü ticarəti apara bilmədi. Nə qədər ziyana uğradı. İndi yerli şəhərləri də cəzalandırmaqdan ötürü o limanı bağlatdırır. Sonra ardınca yerli kolonistlər, birinci kontinental qitə deməkdir də, kontinental kongres çağırırlar, 1774-cü ildə Filadelfiyada çağırıldı. Burada qanunsuz vergilərin ləğv edilməsi tələb edilirdi. İngiltərə hökumətinin və parlamentin, kralın koloniyalara qarşı münasibəti pislənilirdi burada. 1775-ci ildə Lexington və Concord yaxınlığında ingilislərlə kolonistlər arasında toqquşma baş verdi və bu toqquşma artıq İngiltərədə, Amerikada istiqlaliyyət müharibəsinin başlanmasına səbəb olur. İngiltərəyə qarşı müharibəyə başlanmasına səbəb olur 1775-ci ildə.
75'de ikinci kontinental kongres çağrılır. Birinci 74'dədir, ikinci 75'dədir. Bu kontinental kongresdə Philadelphia'da keçirilir. George Washington'un rəhbərliyi ilə vahid ordunun yaradılması qərara alınır. Bir də artıq azadlığını elan edir. İngiltərə ilə bütün əlaqələr kəsilir. Yəni, bu 75-ci ildə iki qərarda. Bir, Washington rəhbərliyi ilə vahid ordu yaradır. İkinci isə burada qeyd olunmuyordu. İngiltərə ilə əlaqələr kəsilir. İlk döyüşlər kolonistlərin məğlubiyyəti ilə nəticələnir. Çünki İngiltərənin əsrlər boyu davam edən oturaqlaşmış güclü bir hərbi donanması, ordusu var idi. Amma hələ Amerika koloniyaları isə hələ yeni-yeni formalaşırdı və ilk döyüşlərdə məğlub olurlar. İngilislər Amerika sahillərini blokadaya alırlar və sahillərdən hücuma keçirlər. Lakin vəziyyət sonradan dəyişməyə başlayır. Biz indi burada bir şey deyək ki, 76-cı il 4 iyulda İstiqlaliyyət bəyannaməsi elan edilir. Müəllifi Thomas Jefferson, biz sonra bunu prezident kimi də görəcəyik Amerikada, 1801-ci ildə prezident olur. Bu İstiqlaliyyət bəyannaməsində nələr göstərilirdi? Hər bir koloniya müstəqil dövlət elan edilirdi, yəni hər bir ştat, indiki ştatları nəzərdə tutur. Və onlar vahid ittifaqda Amerika Birləşmiş Ştatlarında birləşirlər. Və beləliklə, ABŞ-ın yaranması 4 iyul 1776-cı il qəbul edilir. Köləliyin insan hüquqlarına zidd olması. Necə? İnsan haqqında bəyannamələr də qəbul etmişdi. Mənim Platonun istəyi ilə ləğv edildi qanunu. Hə, o plantatorlar, bəli, o quldarlığı birdən-birə, quldarların belə nüfuzu güclü olduğuna görə bunu ləğv edə bilmirlər. Ona görə köləliyin insan hüquqlarına zidd olması bəndi yer alsa da, bəli, sonradan çıxarılır həmin bu plantatorların etirazından görə. Cənub ştatlarında biz indi onu keçəcəyik. Quldarlıq quruluşu möhkəm idi və onlar ləğv etməyə də fikirləşmirdilər. 1861-65-ci illərdə quldarlıq ləğv edilir. Vətəndaş müharibəsinin nəticəsində quldarlıq ləğv ediləcək. O da təsəvvür edin ki, Amerikada 1 milyon insanın ölümü ilə nəticələnir o müharibə. Qabaqda keçəcəyik onları. Döyüşlər, Saratoga döyüşü, əsas həlledici döyüşlərdən ikisini biz burada qeyd edirik. 1777-ci ildə baş verdi. İngilislər məğlub olurlar. Bu döyüşdən sonra gizlincə Fransa dəstək verirdi. Artıq bu döyüşdən sonra Fransa ABŞ-ın müstəqilliyini tanıyır. Çünki artıq Amerika öz gücünü göstərir. Fransa, İspanya, Hollandiya ABŞ-la müttəfiqin iç sazışı imzalayırlar. Çünki onlar İngiltərənin zəifləməsini istəyirlər. Avropada əsas ən güclü dövlət İngiltərə idi. Onun istəyirlər ki, zəiflətsinlər və bununla da ABŞ-a yardım göstərirlər. Və Yorktan döyüşü 1781-ci ildə baş verdi. İngilislər bu döyüşdə də məğlub olurlar və bununla da vətəndaş istiqlaliyyət müharibəsində hərbi əməliyyatlar başa çatır və ondan sonra danışıqlar gedir. 1783-cü ildə müqavilə imzalanacaq. Bir də bu müharibələrində silahlı birtərəflik ittifaqı yaranır. Bu ittifaqı yaradıcısı əsas başlayan Rusiya olmuşdu. Deməli, İngiltərə belə bir qərar qəbul etmişdi ki, ABŞ-la ticarət edən gəmiləri də batıracaq. Bu da digər Avropa dövlətlərinin həm iqtisadi ticarət siyasətlərinə mənfi təsir göstərdi, həm də nüfuzlarına zərər verdi ki, yəni nətər mənim kimlənsə ticarət etməyimi sən mi qərar verəcəksən? İngiltərəyə qarşı belə bir narazılıq var idi. Həm də ümumiyyətlə İngiltərəni hamısı zəiflətmək istəyirdi. Rusiyanın rəhbərliyi ilə belə bir ittifaq yaradılır ki, silahlı bitərəflik ittifaqı. Yəni, biz tərəfsizik. Bitərəf nə deməkdir? Tərəfsizik. Nə İngiltərənin tərəfindəyik, nə ABŞ-ın tərəfindəyik. Amma bizə qarşı da hər hansı bir belə təxribat gəmlərimizə hücum olacaqsa, biz də bunun qarşılığını, cavabını verəcəyik. Başa düşdünüz. Yəni, İngiltərə bizim gəmlərimizə yaxınlaşmamalıdır, batıra bilməz. Və bununla da İngiltərə ABŞ-ı blokadada saxlaması siyasəti puça çıxdı. İngiltərə istəyirdi ki, ABŞ-ın Avropa dövlətləri ilə əlaqəsini kəssin, ticari əlaqələrini də kəssin
zəifləsin. Amma bu bir tərəfli ittifaqın yaradılması ilə ABŞ-ı blokada da saxlama siyasəti çıxır İngilizlərin. Versal sülhü və yaxud Paris sülhü, Versal saraydı Paris şəhərində yerləşir. Bizimin qabaqda da keçəcəyik belə sülh müqavilələri bir neçə. Versal Washington. Versal Washington. Versal Washington. Orada konferans da var, bəli, o da ən məşhuru odur onsuz da. Bundan əlavə Birinci Paris Dünya müharibəsindən sonra. Paris sülhü biz başqa Kırım müharibəsi də keçəcəyik 1856-cı ildə. Osmanlı Rusiya üzərində qələbə çalmışdı Avropa dövlətlərinin dəstəyi ilə, Fransa, İngiltərə, Sardiniyanın dəstəyi ilə. Gəlirik 1783-cü ildə Parisdə imzalandı, müharibə başa çatdı. İngiltərə ABŞ-ın müstəqilliyini tanıdı. Alleghan dağlarında Mississippi çayına qədər ərazilər güzəştə gedildi ABŞ-a. Alleghan dağlarında Mississippi çayına qədər. Kanada İngiltərənin müstəmləkəsi olaraq qaldı. Yəni Kanada İngiltərədə qaldı. ABŞ-ın 13 koloniyası ştatı müstəqil dövlət olaraq birləşdilər. İngiltərə bunun müstəqilliyini tanıdı. Ərazilər də müəyyənləşdirildi. Bu müqavilənin şərti idi. İstiqlaliyyət müharibəsi neçənci illərdə oldu uşaqlar? Və yaxdan danışıram. Bu müharibə 1776 75-83 1775-83 Bu istiqlaliyyət müharibəsidir. Amma həm də bu müharibə vətəndaş müharibəsi də adlandıra bilərik. Nəyə görə? Çünki Amerika koloniyaların tərkibində necə azadlıq oğulları kimi təşkilat yox idi. Bunlar müstəqillik uğrunda mübarizə aparırlar. Düzdürmü? Bir də İngiltərəyə bağlı olan qruplar da var idi. Bunlar İngiltərədən ayrılmağı istəmirdilər. Əhalinin harca 20%-ni təşkil edirdi. Onlar İngiltərə parlamenti və kralın tərəfdarı idilər. İngiltərədən ayrılmaq istəmirdilər. Təsəvvür edin ki, Amerika kolonistlər həm İngilislərə qarşı mübarizə aparırlar, müharibə aparırlar. Həm də daxilində o 20%-lik bir qrupa qarşı da müharibə aparırlar. Və ona görə də o daxildəki gedən müharibə ölkədə birinci vətəndaş müharibəsi adlanır. İkinci vətəndaş müharibəsi də bəyat edim, qabaqda keçəcəyik. Bu müharibə istiqlaliyyət istəyənlərlə istəməyənlər, əmin o istəməyənlər loyalistlər adlanırdı. Loyal onsuz da hakimiyyətə yaxın olan mərasında işlənir adətən. Hakimiyyətə yaxın qruplara loyalistlər deyilir. Onlar arasında gedir, vətənpərvərlərlə loyalistlər arasında gedən müharibə, vətəndaş müharibəsi adlanır. Həm də kitabda yoxdur, əslində bu müharibə həm də birinci burja inqilabı hesab edilir. Gəlir indi Amerika ABŞ yarandı. Bu idarəçilik sistemi necədir? Buna baxaq ABŞ-da. 1787-ci ildə konstitusiya qəbul edilir. 2 il sonra 89-cu ildə qüvvəyə minir. Konstitusiyaya görə hakimiyyət 3 qola bölünür. Hakimiyyətin 3 qola bölünməsi, yəni ölkədə vahid güc yoxdur da. Tutaq ki, biri var, kral olsun, imperator olsun. Bir nəfər istədiyi qərarları verə bilər, düzdürmü? Onun qərarları həm qanundur, həm də göstəriş verir ki, o qanunu yerinə yetirin, qərarları icra edin, tutaq ki. Həm də ki, məhkəmə hakim rolunda da çıxış edə bilir, istədiyini öldürür, istədiyini azad edə bilər, düzdürmü? İstədiyinə hökm oxuya, 5 il cəza verə bilər. Elə olanda mütləq hakimiyyət idi. Biz bunu İngiltərə, Fransada keçdik. Mütləqiyyət deyirlər buna, düzdür, hatırlayırsınız. Yəni, monarxın mütləq hakimiyyəti, ona mütləq monarxiya deyirlər. Belə olduğu təqdirdə, misal üçün, gələn adamın xarakteri qabiliyyətindən asılıdır. Əgər qəddar olardısa, ölkədə zülm, terror əsirəcək. Əgər təhsilli, savadlı, vicdanlı insaflıdırsa onun müsbət rolları olacaq. İndi amma bir nəfərin ixtiyarında dövlətin verilməsi bu dövlətin əvvəl-axır zəifləməsinə səbəb olacaq. Çünki bir nəfər müsbət işlər görə bilər tutaq ki, amma ondan sonra kimin gəlib o işlərdə xeyirli yaxud ziyanlı işlər görəcəyini heç kəs qaranti verə bilməz. Düzdürmü?
Yəni bu dövlət sisteminin zəifləməsidir əvvəl-axır ki, ona görə də Avropa dövlətləri, Amerika kimi dövlət niyə qabağa getdilər? Onlar bunu anladılar və hakimiyyətin bölünməsi, qollara bölünməsi və hakimiyyəti bir nəfərin ixtiyarına yox, hansısa bir sülalənin ixtiyarına yox, xalqa verməyə qərar aldılar. Buna da demokratiya deyirlər. Demos xalqın hakimiyyəti xatırlayırsınız. Deməli, üç qol bölündü. Üç qollar hansıydı? Ali icra edici hakimiyyət, bu prezidentdir. Ali qanunverici orqan, kongresdir. Və məhkəmə hakimiyyəti, başda ali məhkəmə deyilir. Deməli, qanunverici orqan, kongres qanunları qəbul edir. Tutaq ki, yol hərəkatı qaydaları haqqında qanun, idarəçilik sistemi haqqında qanun, təhsil haqqında qanun, hərbi silahlı qüvvələr haqqında qanun və s. Bu qanunları artıq prezident yox, kral yox, başqa birisi yox, kongres, yəni iki palatadan ibarət olan kongres qəbul edir. Bizdə Milli Məclis yoxdurmu? Onlar da ona kongres deyirlər. O qanunlar qəbul edildi. Bəs bu qanunların icrası kimi həyata keçirəcək? Daha deputatlar onu durub həyata keçirəcək. İcra edici orqan. Nəzarət etməyəcək ki, bəli, onları hakimiyyəti, yəni o işləri həyata keçirəcək icra edici hakimiyyət. Başda prezident dayanır. Prezident Hükümet. Nazirləri təyin edir. Təhsil naziri, səhiyyə naziri, hərbi nazir və s. təyin edir. O nazirlər də öz kadrosunu kadrlarını müəyyənləşdirir və o qanunların icrasını təmin edir. Başa düşdü. Tutaq ki, cinayət məcəlləsi qanunu var da, düzdürmü? Cinayət məcəlləsini Kongres, Milli Məclis qərarları qəbul edir, qanunları qəbul edir. Daxili İşlər Nazirliyi də, polis də onları icra edir. Yəni, o qanunların həyata keçirilməsini yoxdur. Tutaq ki, vətəndaş, sən maska takmamışsan, cərmələnirsən. Bu qanun qəbul olunur, normalda qəbul olmalıdır. Milli Məclisdə, Kongresdə icra edir Daxili İşlər Nazirliyinin orqanları, görmələri, polislər. Aydın oldu. Bu belə. Məhkəmədə ki, aydın məsələdir. Ali məhkəmə, məhkəmə də müstəqil olmalıdır. Məhkəmə hakimləri ömürlük təyin edilirdi və heç bir qüvvə, yəni cinayət törətməsə və digər xəstələnməsə və s. şikast olmasa, heç kəs onu vəzifəsindən azad edə bilməzdi. Yəni, məhkəmələr tam müstəqil olurdu. Hakimlərin müstəqil olması, məhkəmələrin müstəqil olması deməkdir. Yəni, heç kəsin təsir dairəsindən düşmədən ədalətli qərarlar qəbul etmək bacarığı olmalı idi. Şəraiti olmalı idi bu məhkəmə hakimlərində, məhkəmələrdə. Beləliklə, heç biri bir-birindən asılı olmayan, fikir verirsiniz, orqanlar formalaşdı. Məsəl üçün, məhkəmə əgər prezidentin əleyhinə də qanun çıxarda, qərar çıxarda bilər. Yəni, prezident məhkəmə hakimini vəzifəsindən azad edə bilmirsə, hakim rahatdır ki, yəni, ona heç kəs heç nə deyə bilməyəcək və o da ədaləti bərpa edəcək. Bu qədər. Toxunulmaz olurdu məlim. Necə? Toxunulmaz olurdu məlim. Hakimlər, məhkəmə hakimləri toxunulmazdı təbii ki. Onu olması lazımdır. Toxunulmaz dediyim, yəni, qərarlarına görə toxunulmazdılar. O da araşdırılır, həqiqətən də uyğun qərarlar dəlillərə, sübutlara əsaslanaraq, cinayət məcəlləsindən və s. əsaslanaraq çıxardıbsa, ona görə hakimi işdən çıxardaq, cəzalandıraq, elə söhbət olmaması lazımdır. Təbii ki, əgər hakim cinayət törədəcəksə, ona görə cəzalana bilər, o başqa bir məsələ. Toxunulmazlığı ləğv olunur, cəzalana bilər, o başqa şeydir. Prezident 4 il müddətinə seçilir. Veto qanunlar üzərinə veto qoymaq hüququ var idi. Yəni qatağa qoymaq. Kongres qanun qəbul edir. O qanunu veto etməyə hüququ var idi. Yəni bu prezidentin belə deyək də güclü prezident hakimiyyəti hesab edilir. Kongres İngiltərədə kimi iki palatadan ibarət idi. Onlarda lordlar bir də icmalar palatası idi. Burada isə yuxarı palata senat, aşağı palata isə nümayəndələr palatası idi. Yuxarı palatada ştatlılar eyni sayda, yəni hər ştatdan iki senator seçilirdi, təyin olunurdu. Aşağı palatada isə seçicilərin sayına görə təmsil olunurdular. Yəni bir ştatda əhali sayı çoxdursa, orada nisbətən çox deputat seçilirdi nümayəndələr palatasına. Ali məhkəmənin də dedik ki, hakimlər ömürlük təyin edilirdi. Səbəbi isə məhkəmə hakimlərinin müstəqilliyini təmin etmək idi.
Hüquqlar haqqında bil 1791-ci ildə qəbul edilir. Bu bil sənəd qanun deməkdir. Bu qanuna görə artıq konstitusiyaya 10 düzəliş edilir. Bu düzəlişlər nələr idi? Söz, vicdan, mətbuat, şəxsiyyət, mənzil və xüsusi mülkiyyət toxunulmazlığı hüququ verildi. Bunlar istiqlaliyyət bəyannaməsində göstərilməmişdir. Burada qəbul edildi. Bir də məhkəmənin qərarı olmadan özbaşına həbslər qadağan edilir. Tutaq ki, kimsə tutub içəri salsınlar, məhkəmənin qərarı yoxdur, o yatsın orada bir il, üç il, beş il, elə bir şey ləğv edilir. Yalnız məhkəmənin hüququ qərarı olarsa, o qanuni sayılır, yoxsa qanunsuz hesab edilir. 1789-cu... Amələ məhsət etdiyinci ildə mənə orada söz vicdan hüququ verilməmişdi, mənim. Yox idi, yox. Konstitusiyada. 87-ci ildə yox idi, bəli. Quldarlıq da ləğv edilmiş, deməli 87-də. Hə, quldarlıq hələ ləğv edilmir. Heç bu düzəlişdə də quldarlıq ləğv edilmədi. Onun nöqsanlı cəhətlərindən biridir. 89-cu ildə ilk prezident seçkiləri keçirildi. Ordu komandanı idi George Washington, indi isə prezident oldu, prezident seçildi. Onun xarici siyasətdə əsas məqsədi Avropadakı hadisələrdən uzaq durmaq, onların işlərinə qarışmamaq, bir tərəf qalmağı üstün tuturdu. Çünki hələ Amerikanın, ABŞ-ın hələ o vaxtı təzə yaranmış bir dövlət idi və elə də güclü hərbi və siyasi gücü, iqtisadi gücü yox idi. Amerikanın, ABŞ-ın, belə deyək, dünyada hegemon dövlətə çevrilməsi birinci dünya müharibəsindən sonra olacaq. Biz bunu gələcəkdə indi keçəcəyik.